Ukraynalı topçular Çexiya RM-70 Vampir raket sistemi ilə Rusları məhv edib. 61-ci əlahiddə Piyada Çöl Briqadasının artilleriyaçıları cəbhədə Çexiya istehsalı olan 122 mm-lik güclü reaktiv yayılım ateşi sistemi 4D RM-70 Vampirdən istifadəni nümayiş etdiriblər. Əskərlər çoxsaylı buraxılış raket sistemindən 40 raketdən ibarət tam salvonun atdığı videonu çəkiblər. Bir çox ekspertlər deyir ki, RM-70 122 mm MLRS performans baxımından məşhur Rus BM-21 Gradla çox oxşardı. Bu isə o deməkdir ki, Rusiya bir saniyədə 2 122 mm-lik raket atsa, yarım dəqiqə ərzində Çexiya RM-70 122 mm-lik 40 artilleriya borusunun hamısını boşaldacaq. Bununla belə, RM-70 Vampir təkcə bu tip döyüş sursatlarını atmır, həm də NATO standartlı raketlərdən və köhnə Sovet və ya müasir 122 mm-lik Rusiya raketlərindən də istifadə edə bilir. BM-21 ilə müqayisədə RM-70-in əsas xüsusiyyətlərindən biri sürətlə yenidən yükləmək üçün ekipaj kabinəsinin arxasında 40 ədəd 122 mm-lik raketləri olan jurnal rafı yerləşdirməsidir. Bütün 122 mm-lik raketləri atdıqdan sonra isə buraxılış çəlləkləri daha 40 raketi magazin rəfinə uyğunlaşdıra bilir. Daha sonra isə insan müdaxiləsi olmadan mexaniki olaraq onlar boş çəlləklərə daxil edilir.